Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan Qarabağla bağlı növbəti qərəzli açıqlama verib. Ermənistan kütləvi informasiya vasitələrindən xəbər veririk ki, o, sülh danışıqları aparmaq üçün Azərbaycana şərt irəli sürüb. Bütün əsirlər qaytarılmayınca Qarabağla bağlı sülh danışıqları bərpa oluna bilməz, deyə Ayvazyan söyləyib. O, Qarabağın yekin statusunun müəyyənləşdirilməsini region üçün ən əhəmiyyətli məsələ hesab edir.